Sabahınızın hörmətli tamaşaçılar, en son yeniliklerle ASTV Xəbərin saat 10 olan buraxışını təqdim edirik. ATƏT-in Demokratik Təsisatlar və İnsan Hüquqları Bürosunun gələn il fevralın 7-sində Azərbaycanda keçiriləcək növbədən kənar prezident seçkilərini izləyəcək müşahidəçilərinin sayı məlum olub. Bildirilir ki, ATƏT-in Demokratik Təsisatlar və İnsan Hüquqları Bürosunun uzunmüddətli missiyasının tərkibi 26 nəfərdən ibarət olacaq. Qısa müddətli müşahidə missiyasının isə 250 nəfərdən ibarət olması nəzərdə tutulur. Bununla bağlı qurum ATƏT-ə daxil ölkələrə sorğu göndərir. Uzunmüddətli müşahidəçilərin ölkəmizə 2024 4-cü ilin yanvarında qısa müddətli müşahidə missiyasının üzvlərinin isə seçkilərə 3-4 gün qalmış gəlməsi gözlənilir. Qeyd edək ki, ATƏT-in Demokratik Təsisatlar və İnsan Hüquqları Bürosunun Azərbaycanda keçiriləcək prezident seçkilərini müşahidə etmək missiyasına İrlandiyalı Iohan Murphy rəhbər təyin olunub. Azərbaycan və Ermənistan sülh sazişi imzalamağa yaxındır. Bu fikirlər nüfuzlu The Guardian nəşrində Azərbaycanla bağlı dərc olunan məqalədə yer alıb. Məqalənin müəllifi Patrik Vintur, Azərbaycan Prezidenti İlham Əliyevin və Ermənistanın Başnaziri Nikol Paşinyanın bugünlərdə Sankt-Peterburqda görüşdüklərini xatırladıb. Qeyd edilib ki, çox illik münaqişəyə son qoymaq üçün tərəflərin sülh sazişini imzalaması yaxındır. Müəllif Azərbaycanın antiterror tədbirləri nəticəsində Qarabağ bölgəsi üzərində nəzarəti tam bərpa etdiyini də bildirib. Vurğulanıb ki, iki ölkə münasibətləri normallaşdırmaq və sərhədləri qarşılıqlı tanımaqla sülh sazişinin imzalanması barədə danışıqları sürətləndirib. O da vurğulanıb ki, bu yaxınlarda hər iki tərəf xoş məram nümayiş etdirərək saxlanılan şəxsləri dəyişdirib. Eyni zamanda tərəflər vasitəçi olmadan birgə bəyanatla çıxış ediblər. Müəllif eyni zamanda Naxçıvan məsələsinə də toxunub, Ermənistan ərazisindən keçməklə Azərbaycanın əsas hissəsini Naxçıvanla birləşdirən nəqliyyat kommunikasiyalarının açılmasına razılıq əldə edildiyini diqqətə çatdırıb. Davam edirik. Qəzzada silahlı toqquşmalar səngimir. Son məlumatlara görə yenə də qaçqın düşərgəsinə zərbələr endirilib. Həlak olan və itkin düşənlər var. Ümumdünya Səhiyyə Təşkilatı Qəzzadakı vəziyyətlə bağlı həyəcan təbili çalır. Misir isə münaqişə tərəflərinə verdiyi sülh təklifinə cavab gözləyir. Misir, İsraillə Həmas arasında münaqişəyə son qoyulması ilə bağlı təklif irəli sürdüyünü təsdiqləyib. Dövlət İnformasiya Xidmətinin yaydığı məlumata görə, 3 mərhələdən ibarət plan münaqişənin atəşkəslə bitməsini nəzərdə tutur. Açıqlamada deyilir ki, sözü gedən təklif Qəzza zolağında təcavüzə son qoymaq və regionda sülh və sabitliyi bərpa etmək məqsədi daşıyır. Təfərrüatlar Misir münaqişə tərəflərindən cavab alandan sonra açıqlanacaq. Hərbi əməliyyatlar isə hələ ki səngimir. Əl-Cəzirənin məlumatına görə İsrail ordusunun Qəzzanın mərkəzində Nüseyrət qaçqın düşərgəsinə zərbə endirməsi nəticəsində 20 nəfər həlak olub. Onlarla sakin itkin düşüb. Fələstinin Vəfa agentliyi isə bildirir ki, bir neçə yaşayış evi hücuma məruz qalıb. Dağıntılar altında qalanlar var. Ümumdünya Səhiyyə Təşkilatı Qəzza zolağındakı vəziyyətlə bağlı həyəcan təbili çalır. Təşkilatın baş direktoru Tedros Adhanom Ghebreyesus Qəzza əhalisinin vəziyyətini yüngülləşdirmək və humanitar təşkilatların yaralı, aclıq və xəstəlikdən əziyyət çəkən insanlara kömək etməsinə imkan yaratmaq üçün beynəlxalq ictimaiyyəti təcili tədbirlər görməyə çağırıb. Ümumdünya Səhiyyə Təşkilatının son hesablamalarına görə Qəzzada qismən fəaliyyət göstərən 13 xəstəxana var. 21 səhiyyə müəssisəsi isə ümumiyyətlə fəaliyyət göstərmir. Fərdə Abbasova, ASTV Xəbər. Amerika Birləşmiş Ştatlarının sabiq prezidenti Donald Trump'ı öz partiyası yenə məyus edib. Koloradonun ardınca Men ştatında da onun Respublikaçılar Partiyasından ilkin seçkilərdə prezidentliyə namizədliyini irəli sürmək qadağan edilib. Men ştatının dövlət katibi Shanna Bellows tərəfindən qəbul edilən bu qərar Dövlət Departamentinin rəsmi saytında elan edilib. Bellows qadağanı Birləşmiş Ştatlar Konstitusiyasına qiyamda iştirak etmiş şəxslərin mülki və hərbi dövlət vəzifələrində işləməsini qadağan edən 14-cü düzəlişlə əsaslandırıb. Donald Trump 2021-ci ilin yanvarında Kapitolidə qiyama təhrikdə ittiham olunur. Birləşmiş Ştatlarda silahlı zorakılıq qurbanlarının sayı sürətlə artır. Bu ölkədə ilin əvvəlindən indiyə dək 42 mindən çox insan odlu silahdan açılan atəşin qurbanına çevrilib. 36 minə yaxın Amerikalı güllə yarası ilə xəstəxanalara çatdırılıb. Həyatını itirənlərdən 1657-si az yaşlılar, 4463-i isə eyni yaş qrupundan olan insanlardır. Hesablamalara görə okeanın o tayında bu il azı 4 nəfərin öldüyü və ya yaralandığı 650-dən çox silahlı insident qeydə alınıb.
Ümumiyyətlə, Birləşmiş Ştatlar həm odlu silah sahibləri, həm də silahlı insidentləri sayına görə dünyada ilk sıradadır. Qazaxıstan hökuməti Əfqanıstanın Taliban hərəkatını ölkədə qadağan olmuş təşkilatlar siyasından çıxarıb. Bu barədə Qazaxıstan Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Aybek Smadiyarov bildirib. Qazaxıstanın bu qərarını əsaslandıran diplomat Talibanın BMT Təhlükəsizlik Şurasının qətnamələrinə əsasəndə terrorçu kimi tanınan təşkilatlar siyasına daxil olmadığını vurğulayıb. Xatırladaq ki, Taliban 2021-ci ildə Birləşmiş Ştatlar qoşunlarının ölkədən çıxarılmasından sonra Əfqanıstanda hakimiyyətə gəlib. Hərəkat hazırda müxtəlif ölkə o cümlədən Qazaxıstanla diplomatik əlaqələr qurmağa çalışır. Ermənistanın sabiq prezidenti Armen Sarkisyan həbs oluna bilər. Sabiq prezident qanunvericiliyin 3 ən ağır maddələri ilə ölkə konstitusiyasının qanunlarını pozmaqda, külli miqdarda rüşvət qalmaqalında və saxtakarlıqda ittiham olunur. 3 il 8 ay Ermənistana rəhbərlik edən sabiq prezidentə qarşı Milli Təhlükəsizlik Xidmətinin İstintaq İdarəsində cinayət işi başlanıb. Ermənistanın baş prokuroru Anna Vartabetyan da faktı təsdiqləyərək deyib ki, Armen Sarkisyan 2018-ci ilin prezident seçkilərində ölkə qanunvericiliyinə əsasən seçki məcəlləsinin tələblərini kobud şəkildə pozmaqda təqsirli bilinir. İlkin istintaq araşdırmaları zamanı qanuna zidd xeyli şübhəli məqamlar üzə çıxıb və bu işdə məsuliyyətsizlik, etinadsızlıq nümayiş etdirən Ermənistanın sabiq baş prokuroru Artur Davidyanın da ifadəsi alınacaq. Rusiya qoşunlarının Ukraynaya hava hücumları davam edir. Bu dəfə Xarkov və Lvov vilayətlərinə intensiv raket və dron zərbələri endirilib. Xarkova azı 10 ballistik və qanatlı raket atıldığı bildirilir. Dağıntılar və xəsarət alanlar barədə məlumatlar dəqiqləşdirilir. Lvova doğru isə 10 ədəd pilotsuz uçuş aparatı buraxılıb. Nəticədə mühüm infrastruktur obyektləri zədələnib. Liberiyanın şimalında yanacaq daşıyan avtosisternin partlaması çoxsaylı insan tələfatına səbəb olub. Totota şəhərində baş verən hadisədə azı 40 nəfər həlak olub, onlarla insan müxtəlif dərəcəli yanıq xəsarətləri alıb. Yaralıların əksəriyyətinin vəziyyəti ağır olduğundan tələfatın artacağı gözlənilir. Yerli medianın məlumatına görə xeyli sayda adam yanacaq daşımaq üçün qəzaya uğrayan avtosisternin ətrafına toplaşıb. Bu vaxt baş verən partlayış çoxsaylı insan tələfatını qaçılmaz edib. Kongo Demokratik Respublikasının şərqində leysan, daşqın və torpaq sürüşmələrinə səbəb olub. Cənubi Kivu vilayətində qeydə alınan təbii fəlakətdə azı 70 nəfər həyatını itirib. İtkin düşənlərin olduğu bildirilir. Fəlakət zonasında axtarış xilas etmə işləri davam etdirilir. Eyni regionda mayda qeydə alınan daşqınlarda 425 nəfər həlak olmuş, minlərlə ev tamamilə və ya qismən dağılmışdı. Tropik iqlim qurşağında yerləşən Kongo yağış mövsümündə vaxtaşırı olaraq təbii fəlakətlərin əsirinə çevrilir. İstanbulda zəlzələyə davamlı 1 milyona yaxın ev tikiləcək. Bu barədə Türkiyənin Ekologiya və Şəhər Salma Naziri Mehmet Özhaseki CNN Türk telekanalına müsahibəsində bildirib. Bu evlərdə risk altında olan və mümkün zəlzələdən ciddi ziyan çəkə biləcək ərazilərin sakinləri məskunlaşdırılacaq. İstanbulda təxminən 1 milyon 500 min ev yaşayış üçün təhlükəli hesab olunur. Yeni yaşayış evlərinin tikilməsi üçün 12 ərazi müəyyən edilib. Hatta ara ara ben konuşmalarımda söylüyorum. Davam edirik. Qubada 1 kilogram narkotik aşkarlanıb. Polis əməkdaşlarının narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində Sumqayıt sakini olan 2 nəfər saxlanılıb. Əvvəllər məhkum olunmuş İsmət Süleymanov və Vüsal Məstiyevlə bağlı cinayət işi başlanıb. Məhkəmənin qərarı ilə hər iki şəxsin barəsində həbs qəti imkan tədbiri seçilib. ASTV xəbər izləyirsiniz. Seydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə Sənət Uşaq Musiqi və İncəsənət Mərkəzində Ürəkdən Ürəyə adlı konsert proqramı təşkil olunub. Proqram çərçivəsində iştirakçılara gənc rəssamların sərgisi də təqdim edilib. Ətraflı sıradakı sujetdə. Dəniz, təbiət, gül.
31 dekabr Dünya Azərbaycanlıların Həmrəylik Günü və Yeni İl münasibəti ilə təşkil olunan tədbir bu üç gözəlliyi özündə ehtiva edirdi. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə keçirilən konsert proqramı və sərgi maraqlananlarla yadda qaldı. Bugünkü sərgimiz bayram abuhavalı, özəl bir sərgidir. Burada rəssamlar akademiyasının tələbələri, gənc rəssamlar, həvəskar rəssamlar iştirak edirlər və həmçinin Əzim Əzimzadə adına kollecdən də bizim burada rəssamlarımız var. Sərgidə Rəssamlıq Akademiyasının tələbəsi rəngkar Aydan Nəbizadənin, Əzim Əzimzadə adına kollecdən Fatimə Fərmanovanın, həmçinin Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin benefisiyarları Şamxal Qələfli, Şəbnəm Əhmədova və Aydan Əmizadənin müxtəlif texnikalarla işlədiyi tablolar sənətsevərlər tərəfindən maraqla qarşılandı. Rəssamlığım da sahələrinə toxunuram, ancaq gülləri qadınların kübalıq rəmzi kimi görürəm deyə daha çox onlar üzərində işləmək mənə daha xoş təəssüratlar bağışlayır və bu baxımdan da əsərdə gülləri çalışmışam ki, daha rəngli verim. Bu günlərim sərgiyə natürmörtümlə qatıldım. Qızıl gülləri yağlı boya ilə çəkmişəm. Deməli, bu gördüyünüz natürmört mənim ən çox texnikamı artırmaq üçün naturadan çəkilib. Bu sərgiyə Şüvəlan adlı dəniz əsərimlə qatılmışam. Mən yayda çox vaxtımı Şüvəlan dənizində keçirdiyim üçün orada xüsusi qayalıqlar, dənizin dalgalarını, göyüzündəki göyüzünün gözəl hərətamiz rəngarəngliyi mənim diqqətimi cəlb etdiyi üçün mən bundan təsirlənib bu belə bir mövzuya müraciət etmişəm. Daha sonra Ürəkdən Ürəyə adlı konsert proqramı çərçivəsində tanınmış piyanoçu və bəstəkar Ruslan Ağababayev Heydər Babaya Salam Kantatası monumental kompozisiyasından parçaları ifa etdi. Vüsaləmə Məzadə, Fərəc Babayev, Paris Əliyev, ASTV Xəbər. Heydər Əliyev ili çərçivəsində müxtəlif nominasiyalar üzrə ilin ən yaxşı layihələrinin memarları mükafatlandırılıb. Bildirilib ki, bu təşəbbüs ən keyfiyyətli və müasir layihələrin sayının artırılmasında, layihəçi memarlar arasında rəqabət mühitinin gücləndirilməsində, yeni mütəxəssislərin formalaşdırılmasında xüsusi rol oynayacaq. Orijinallığı və yeni konsepsiyalardan istifadə ilə seçilən ən yaxşı memarlıq layihələrinin müəllifləri çoxmənzilli yaşayış binaları, ictimai binalar, mədəniyyət və dini abidələrin landşaft, binaların bərpası və yenidən qurulması, nəqliyyat, rabitə və mühəndis bina və qurğularının memarlığı nominasiyaları üzrə təltif edilib. Daha sonra Dövlət Şəhərsalma və Arxitektura Komitəsi ilə Azərbaycan Televiziyasının birgə istehsal etdiyi Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr olunan Əbədi İmza filmi təqdim olunub. Son olaraq qaynar xəttimizi nəzərinizə çatdıraq 051-511-1956 nömrəsinə zəng edib qarşılaşdığınız hadisələr, mövzular barədə məlumat verə bilərsiniz. WhatsApp və Telegram hesabımız da 24 saat aktivdir. Bu saat olan son məlumatları təqdim etdi. Efirimizi Bəşəri Nailiyyətlər sənədli filmi davam etdirəcək. Növbəti buraxılışımızda yenidən görüşürük.